Terror təxribat təlimi alan şəxs saxlanılıb. Dövlət Təhlükəsizlik Xidmətinin apardığı əməliyyat tədbirləri ilə Azərbaycan vətəndaşı Faliq Quliyevin ictimai təhlükəsizliyi pozmaq, əhali arasında vahimə yaratmaq, dövlət orqanlarının qərar qəbul etməsinə təsir göstərmək məqsədi ilə terrorçuluq cinayət əməllərinin törədilməsi üsulları, eləcə də digər ümumi təhlükəli üsullardan və texniki vasitələrdən istifadə ilə bağlı hazırlıq keçməsinə əsaslı şübhələr müəyyənləşib. Faliq Vəliyev barəsində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilərək beynəlxalq axtarış elan edilib və Vəliyevin Rusiyaya keçdikdən sonra gizləndiyi yer müəyyənləşib və o saxlanılaraq Azərbaycana ekstradisiya olunub.